zərif naxışlarla toxunan xalçalarımız tarixən Azərbaycanın əsrarəngiz təbiətinin bütün gözəlliklərini əks etdirib. Yaşı min illər olan Azərbaycan xalçası bugün ölkəmizə gələn hər bir turistin zövqünü oxşayır. Məhz bu səbəbdəndir ki, ölkədən hədiyyə alıb aparanlar sırasında xalçaya üstünlük verənlər az deyil. Bizim xalçalara əsas maraq göstərir Amerikanlar, Nemeslər maraq göstərir, Ruslar maraq göstərir, Avropalılar xoşlayır ipək xalçaları. Amma Amerikanlar xoşlayır yun xalçaları. Köhnə xalçadır, haradasa 70-dən yuxarı yaşı var bunun. Tabasaran xalçasıdır, yəni buna dərbət də deyirlər, tabasaran da deyirlər. Bu neçiyədir, bax bunun qiyməti? Bunu bu dəqiqə məsəl üçün istəyən olsa 170-180. Bu civarda satmaq olar. Əsas kiçik ölçülü xalçalar. 1 kvadrat, 2 kvadrat, 3 kvadrat. Belə xalçalara biraz tələbat var. 1 kvadrat neçə olur? 1 kvadrat 200 manat, 150 manat, 300 manat, 350 manat. Bugün Azərbaycan xalçası ölkədə qeyri-neft sektorunda mühüm rol oynayacaq məhsullardan biridir. Xalçacılığın inkişafına xüsusi diqqət yetirilir. Prezident İlham Əliyevin sərəncamı ilə 2016-cı ildə Azərxalça Açıq Səhmdar Cəmiyyəti yaradılıb. Qurumun əsas məqsədi xalça və xalça məmulatlarının istehsalı, ixracı, onların ölkə daxilində və xaricdə satışının təşkilidir. 2017-ci ildə Azərbaycan Respublikasında sənaye müəssisələri əllə toxunan 564.5 kvadrat metr xalça istehsal edib. Hazırda ölkədə 10 xalça fabriki fəaliyyət göstərir. Bu fabriklərin hər birində ayda 100 kvadrat metr, ümumilikdə isə 1000 kvadrat metr xalça toxunur. Azərbaycan xalçasının ixrac qiymətinin 200-250 dollar olduğunu nəzərə alsaq, ay ərzində xalça ixracatından gələn gəlirin 200-250 min dollar olduğunu deyə bilərik. Gözlənilən perspektivlər daha yüksəkdir. Sumqayıt Kimya Sənayesi Parkında tikilən Azərxalça Açıq Səhmdar Cəmiyyətinin əyirci boyaq fabrikinin istifadəyə verilməsi xalçanın maya dəyərini nəzərə çarpacaq dərəcədə azalmasına səbəb olacaq. Çünki məhsulun istifadəyə verilməsi yun və təbii boyaq sənayesinin xarici idxaldan asıllığını aradan qaldıracaq. Eləcə də 2019-cu ilin sonuna qədər xalça fabriklərinin sayının 3 dəfə artırılaraq 30-a, kadr potensialının 5 dəfə artırılaraq 5000-ə çatdırılması, peşəkar kadrların günü-gündən artacağını da nəzərə alsaq, 2 il sonra xalçaçılıqdan gələn gəlirin milyonlarla ölçüləcəyini proqnozlaşdırmaq olar. Bu sahədə görülən işlər Azərbaycanda xalça sənətinin qorunması və inkişaf etdirilməsinə dair 2018-2022-ci illər üçün qəbul edilən dövlət proqramı çərçivəsində həyata keçiriləcək. Proqramda xalçaçılığın inkişafı üçün xammal və infrastruktur təminatının yaxşılaşdırılması, yeni iş yerlərinin yaradılması, regionlarda xalçaçılıq potensialının gücləndirilməsi, Azərbaycan Kapet brendinin yaradılması, tanıdılması və inkişafı, xalçacılığın ixrac potensialının artırılması, eləcə də sənaye üsulu ilə xalça istehsalı ənənəsinin bərpa edilməsi, inkişafı kimi məqsəd və vəzifələr nəzərdə tutulur. Bütün bu tədbirlərin həyata keçirilməsi, xalçacılıq ənənələrinin qorunması, xalça istehsalı və ixracının genişlənməsi, xalçacılıq sahəsində məşğulluğun artması, ixtisaslı işçi qüvvəsinin, xalçada məhsuldarlığın artması, xalçacılıq sənətinin inkişafının təmin olunmasına gətirib çıxaracaq. Qeyd edək ki, bugün dünyada xalçaçılıq sektoru geniş yayılıb və bu məhsullardan ölkələr yüksək gəlir əldə edir. Dünyada maşın istehsalı olan xalça ixrac edən aparıcı ölkələr Çin, Türkiyə, Belçika, Hindistan və Hollandiyadır. Çin bu bazarın 17,7%-ni təşkil edir. Türkiyə isə Çindən sonra 15,2%-lə ikinci sıradadır. Ən çox xalça ixrac edən ölkə Amerika Birləşmiş Ştatları, İngiltərə, Almaniya, Kanada və Yaponiyadır. Əllə toxunan xalça və kirimləri Hindistan, Çin, İran, Pakistan, Türkiyə, Nepal və Tibet tərəfindən istehsal və ixrac olunur.